Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiyədə Azərbaycanlı gənc qızın köməyə möhtac birinə yardım etməsi sosial mediada gündəm olub. Oxu24.com Baku Postaza istinadən xəbər verir ki, görüntülər Türkiyə səhifələrində geniş yayılıb. Belə ki, gənc bir oğlan ətrafdakı insanları sınamaq üçün gizli çəkilişlə kimin ona yardım edəcəyi ilə maraqlanıb. Parkda yerləşən xanımdan zəng etmək üçün telefonunu istəyib və güya anasına yığaraq pulsuz qaldığını, köməyə ehtiyacı olduğunu bildirib. Bu isə Azərbaycanlı xanımın diqqətini çəkib və onunla maraqlanıb, yardım edəcəyini deyib. Sonda əslində gizli çəkiliş olduğunu bilən gəncə iPhone 14 Pro Max və pul hədiyə edilib.